Adi günlərin biridir dostlar. Biz ailəvi gedirik. Hara? Festivala gedirik. Deyəcəm nə festivaldır. Rəsula deyirəm hansı maşın? Deyir ki, Niva. Rəsulun da adı var da, Peredok Rəsul. Nivanı bilirsiniz, tezliklə səyahətə çıxacağıq və biz festivala gedirik. Nə festivalıdır? Divan festivalıdır. Bəli, bəli. Saloğlu mebelə gedirik. Divan festivalına endirimlər var. Biz də lazım olur da bizə mebellər. Nefsalda iş görürük. Təzə otaqlar artırırıq. İndi göstərəcəm sizə. Girən kimi görürəm ki, qapının ağzında bir dənə divan düşür 1390-a. Əməkdaşla görüşürük. Divanların hamısı fantastik qiymətədir. Yəni belə qiymətlər heç vaxt olmayıb. Gəlin divanları ucuz qiymətə götürün, aparın. Saloğlunun divanları da bilirsiniz də, Fərdin evlərinin ikisində də, yəni bütün harda evim eşiyim varsa, hamısında Saloğlunun məhsullardır. Çox keyfiyyətlidir. Məncə reklama ehtiyac yoxdur. Səfərdə də bizim sponsordur da, yanımızda olacaq inşallah Asiya turunda. Rəsul deyir ki, mən üçün ata belə bir kravat al, nə deyim tay. Ata bulaq. Hə? Bulaq. Pul var? Bak. Rəsul üçün bunu alırıq Çiləkdən. Çilək də bilirsiniz Türkiyənin məşhur brendidir. Saloğlu da onun rəsmi tərəfdaşıdır Azərbaycanda. Türkiyədə özə nə qiymətədirsə, bu dəqiqə o qiymətədir, endirim var. Və burada Nefsalada dostlar, sizə niyə göstərirəm? Nefsalada otaq artırmışam dostlar. Elə bir atam gillə bir yerdə yaşayacağıq və bir dənə zal artırmışıq, bir də onlar üçün otaq artırmışam. İndi ora divan lazımdır, mebellər lazımdır. Onlar da seçəcəyik. Qardaşımız belə deyir, yeni kolleksiya stol stul var, onu da seçirik. Çox keyfiyyətlidir stol stullar da və divan birin gözüm tutub, yaxşı endirimi var. Onu da bir dənə qaralayıb qoymuşam bu tərəfə və bir yataq dəsti özümüzə istəyirik, bir yataq dəsti atamla anama istəyirəm. Onlar da seçəcəyik və Yunan evindəki divanımız bundandır. Yəni Saloğluda nə kolleksiya varsa, onların hər birindən mənim evlərimdə var. Bu yatağı seçdik, bu dolabı seçdik. Nefsalaya inşallah bir neçə günə çatdıracaqlar, quraşdıracaqlar və bu bir də bu divanı seçdik. Rəsul hamısını bəyəndi. Hər şey möhtəşəmdir, hər şey superdir. Divan festivalı may ayının 21-nə qədər davam eləyəcək. Ona görə də mütləq yolunuzu Saloğludan salın. Şəhərimizin müxtəlif yerlərində də var, rayonlarda da var. Cehiz almaq istəyənlər, evini yeniləmək istəyənlər üçün əla fürsətdir. Təşəkkürlər Saloğlu.